kanalı, eyni zamanda Azərbaycan radiosu vasitəsilə izləyib dinləyirsiniz. Yaxın vaxt ərzində biz sizinləyik və hazırda növbəti iştirakçı ifasını sizə təqdim edəcək Elgiz Əliyev. Bir daha xoş gördük. Axşamınız xeyir olsun. Nə ifa edəcəksiniz, hansı bölgədənsiniz və hazırda durum necədir, ovqatınız? Ovqatım çox yaxşıdır. Mən də efir qarşısında yerləşən bütün tamaşaçılara, həmçinin müsiflərə salamlayıram. Özüm Ağdam bölgəsindənəm. Yarışmaya Bakı şəhərindən qatılmışam. Ustadım isə Mənsum İbrahimovdur. İfa edəcəyim xalq mahnısı isə Azərbaycan maralı. Sizə uğurlar diləyirik. Səhnəyə yola salırıq.
Əliyev öz ifasını təqdim etdi. Əlbəttə ki, biz onun ifasına, dəyərli müsəlmanlar heyəti üzvlərinin fikirlərini eşidəcəyik. Əlbəbə müəllim, buyurun. Bu başqa məsələ. Bəli. Bilirsiniz, oxumaq nə qışqırmaqla deyil, nə hay-küy salmaqla deyil, nə başı tərpətməklə deyil. Otur, oxu, bax, tərpənmədən, qəşəng. Mədəni, səhnə mədəniyyəti, oxumaq mədəniyyəti, sözlər aydın, hamısı ləzzət alırdıq. Sənə də həmən iradə tuturam, mən bilmədim kimin qəzəlini oxudum. Həmişə qəni, bəkdən diginə qənini zəhmət çəkib yatmır, gecələr səhərəcən, o qəzəli sənin üçün yazıb. Ona qəni-qəni rəhmət eləsin. Doğrudan da Arif deyəndir. Qəni yaxşı kişilərin biri idi. Çox da gözəl qəzəldir. Gözəl də oxudun. Bax, 9 sənə düşür. 9. Təşəkkür edirik, Əbəbə müəllim. Arif müəllim, buyurun. Mən əvvəla bayaqçı qızdan bir balaca danışım. Buyurun. Təyyar Bayramov. Mən deyim ki, təkcə əməkdar artist yox, o
Qran Piri mükafatına da layiq görülmüş bir oğlandı. Yaxşı da oxuyur, yaxşı da dərs verir. Və orada, yəni o tələbə hazırlayandı. Amma orada o müqamatda biraz belə də mən deyən kimi olmadı açığı. Ona biz 8 verdik. Və inanıram ki, o gələcəkdə lap yaxşı oxuyacaqdı. Buna mən inanıram. O ki qaldı Elgiz qağamıza. Qağa, elə aşağıdaca bütün işləri düzəltdin də. Bax, yumuşaq, qəşək, tələsimədən, Əlbaba müəllim demiş, çığırmadan, bağırmadan, bu kişi çığırmaq, bağırmağı xoşlamır. Yumuşaq, qəşək, doğru deyir. Qardaş, mən də səni təbrik edirəm, mən də sənə 9 verirəm. Sən də müəllimə verirsən də. O deyir, dayanıb burada Karol kimi. Onu da təbrik edirəm, sən də təbrik edirəm, sənə də 9 verirəm. Amma birdən bu 9-u arxayın olub yatarsan, elə ki, möhkəm çalış. Yaxşı, təbrik edirəm, sağ ol. Təşəkkür edirik, Ərif müəllim, Səkinə xanım. Buyurun, sizin fikirlərinizi eşidək. Səkinə xanım 9 balla qiymətləndirdi Elgiz Əliyevin ifasını. Ramiz müəllim, buyurun. Elgiz, sənin xoşbəxtliyin onda birinci, ondadır ki, vaxtında yaxşı müəllimə rast gəlmişsən. Yaxşı müəllimdə təhsil almaq çox böyük şeydir. Sə bu sənət yollarında, bu muam yolunda böyük bir zəhmətin başlanıcıdasan sən. Amma mənsum müəllimin, hörmətli müəllimin, dostumun doğrudan çox böyük xidmətləri var. Biraz həyəcanların çoxdur. Var, həyəcanlansız, mümkün deyil, amma biraz çoxdur. Amma bunları bir balaca kənara qoyuruq, qoyuruq. İnanıram ki, etimadı doğrudacaqsan, doğrudacaqsan. Gələn ifalarda daha yaxşı ifa eləyəcəksən. Sənə 9, bu dəfə 9. Ancaq... Təşəkkür edirik. Mənsum müəllim, buyurun. Elgizin çox şirin bir məlahətli səsi var. Yaxşı ürəyi də var, əlbəttə ki. Çox çalışqan bir ifaçıdır. Mən inanıram ki, biz, yəni, Arif müəllim düz deyək, yəni, ondan arxeyinləşməyəcək, təbii ki, daha çox, çünki hələ bu birinci həftədir. Və mən eyni zamanda yaxşı oxudu, yəni, Elgiz. Eyni zamanda mən sahiblə doğrula təşəkkür edirəm ki, bir alqış istəyirəm onların şərəfinə ki, siz... Çünki ifasını oxudurlar. Bax, bu böyük şərtdir. Sağ olun. Bütün musiqiçilər başda hamınızı salamlayıram. Və mən də sənə 9 verirəm. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. Bugün əgər bütün müsiflər heyəti yek deyil, Elgizə belə yüksək qiymət verirlərsə, doğrudan da buna layiqdir. Lakin bununla bərabər bəzi arzularımız da var. Çox gözəl oxudun, rahat oxudun. Ancaq bu rahatlıqla muğam ifaçılığında rahatlaşmaq olmur. Muğam ifaçılığında hərdən bir, nəsə bir ilhamın elə bir dalınca gedmək lazımdır. Biraz fantaziya. İndi birinci ifadı mən başa düşürəm, onu bil ki, biz səndən çox şey gözləyirik. Bugün 9-dur, çalış, ona qal. Təşəkkür edirik. Nadir müəllim, buyurun. İnşallah gələn həftə bizim zərb muğamlarımız olacaq. İndi zərb muğamlarımızda da artıq orada muğamlar oxulacaq. İndi bizim uşaqlarımız, gələn tura keçən uşaqlar öz ifalarını göstərəcəklər. Çünki hələlik muğam yoxdur, bir balaca parça oxuyurlar. Elgizi biz seçdik ayın 18-də ikinci turda. Və orada bir balaca qışqırıq var idi onun oxumağında. Bir balaca, çox yox, obruslardan fərq. Əlbəmə müəllim o vaxt dedi ki, ay bala, sən yaxşı səsin var, qışqırma, yenə eşidirik sən. O vaxtı biz mikrofonsuz qulaq asırdı, yadındadırsa da. Yəni, həqiqətən də məlahət qışqırmaqda deyil, məlahət bəsdən oxumaqdadır. Arif müəllim bayaq dedi ki, hələ aşağılarda biraz gəzişdin, indi sən geri hər şeyi göstərməlisən də.
oldu. Mənim də bu günə qiymətim 9-dur. Təbrik edirəm səni. Təşəkkür edirik Nadir müəllim. Və biz ümumi bala nəzər salacaq. 63 balla qiymətləndirildi Elgiz Əliyevin ifası. Gözləmə otağına sizi yola salırıq. Əziz